Salam aleyküm hanımlar. Hər vaxtınız xeyirli, uğurlu olsun. Xoş gördük sizləri. Kanalıma, evimə, mətbəximə bir daha xoş gəldiniz. Xanımlar, burada yağım var, əritdim, kərə yağı. Yəni soyuyana qədər qapağını qoymuram ağzına. Artıq soyuyub. Dəzgahın üzərinə də belə taxta qoyuram xanımlar, köhnə taxtalardan, hansı ki artıq istifadə etmirəm. Yəni lazım olanda qazanları onların üzərinə qoyuram. Soyduqdan sonra qapağını örtürəm. İndi götürəcəm bunu buradan. Xanımlar, mən yenə nuxudlu pulov bişirəcəm. Oğlum çox sevir. Onun üçün yəni uzunluğu götürmüşəm. 2 stəkan götürəcəm bunu xanımlar. Bəzən xanımlar yazırlar ki, siz 2 nəfərsiz, bəs bişirdiyiniz yemək çoxdur. Xanımlar, yəni bişirirəm, daha çox mən axşama yemək bişirirəm. Yəni günorta evdə özüm tək oluram, günortaya dünəndən qalan yemək falan olur da, soyuducuda yeyirəm. Əsasən axşama mən bişirirəm yemək ki, oğlum işdən gələcək. Yəni artıq olanda da yeyirik, sabah günorta üçün də mənim oğlum, yəni ikinci növbə işləyir, günorta evdə yeyir, çıxır. Saat 2-də evdən çıxır. Yəni bişirdiyim yeməyi biraz artıq bişirirəm ki, həm axşam yeyirik, həm də sabah günorta oğlum yeyir, gedir. Təbii ki, mən də sonra yeyirəm. Sonra yenə axşama bişirirəm. Nuxudlu pulov bişirəcəm xanımlar. Burada nuxud götürmüşəm. Haradasa bir stəkandan çoxdur. Yəni istəyinizə görə qısa göstərəcəm. Çünki kanalımda dəfələrlə bişirmişəm, göstərmişəm. Burada xanımlar 3 tikə belə toyuğun sinə əti var. Haradasa 600 qram olar. 600-650 qram olar. Əslində mən bunu bir ədəd, bir ədəd tükürəm. Məsəl üçün, salat falan etdiyim zaman 2 nəfər idi. Yəni, bir belə tikə, belə deyilə, bir qusub bizə yetərli olur. Ancaq indi yəni, nuxudlu pulov bişirirəm. Həm axşam yiyəcəyəm, də sabah günorta. Ona görə oğlum sevir də, əti çox olanda 3 tikə götürdüm. Haradasa 600-650 qram olar. Nuxud da bir stəkandan çox olar. 3 ədəd də xanımlar, 3 başda soğan götürmüşəm. Qısa-qısa, yəni edəcəm də, göstərəcəm də, çox geniş yox. Çünki izləməyən izləyicilər də ola bilsin, maraqlı olar. İzləməyən izləyicilər də bu dəfə deyir, niyə göstərmədiyiz? Halbuki dəfələrlə göstərirəm. Düyüdəki xanımlar, deməli, 2 stəkan götürəcəm düyü. Soğan qalsın burada. Düyü də mən hər dəfə qeyd edirəm, sultan düyüsündən istifadə edirəm. Bu düyü elə də artımlı deyil, xanımlar. Tamaşa düyüsü, məsəl üçün, artımlı olur. Onu qədər də sevmirik. Daha çox biz sultan düyüsünü sevirik. Elə də artımlı olmur. Ancaq, yəni, sevirik də bunu. 2 stəkan, 2 böyük, yəni... Stəkan götürdüm. Belə xanımlar, indi mən bu düyünü yuyacam da sizə göstərməyəcəm. Düyünü yuyacam, bir qabda isladacam hələ. Duzlu su, ilıq suda isladacam. Ona kimi nuxudumu, yəni qabına tökəcəm. Soğanı doğrayıb hazır qoyacam. Ətləri indi mikrodalğıya qoyacam, açılsın. Tikə doğrayacam xanımlar, yəni soğan üzərində bişsin, bişdikdən də sonra onları belə balaca didirəm, əlimdə belə didirəm, biz elə deyirik, didişdirəcəm. Bişirdiyim zaman, yəni qısa-qısa da olsa izləməyən izləyicilər üçün göstərəcəm. Belə, ilk öncə mən yağımı buradan götürüm. Thank you.
Xanımlar, mənə lazım olanların hamısını gətirib dəzgahın üzərinə yığdım. Düyünün suyunu süzdüm, yudum, duzlu su islatmışdım, süzdüm, yığdım. Sinə ətini didişdirdim, belə deyək, bişirdim. Az-azıq duz da səpmişəm. Çünki indi qızartdığım zaman da duz səpəcəm. Soğanı da doğradım. Noxudu da yudum, gətirdim. Hər bir şey əlimin altındadır. İndi başlayıram bişirməyə. İlk öncə dəfələrlə göstərmişim. İlk öncə düyümü qovuracam, yəni düyünü aşı qoyacam bişməyə, sonra əti bişirəcəm, qızardacam soğanla. Xanımlar, mən tripodu gətirib bu tərəfdən qoyacam ki, qazanın içərisi yaxşı görünsün. Bəzən xanımlar, gənc xanımlar narazılıq edirlər ki, uzaqdan çəkirsiniz, yəni yaxından görə bilmirik. Niyə uzaqdan çəkirəm xanımlar? Çünki əlimin altında, yəni əlimin altından yığıram mənə lazım olanları. İstəyirəm ki, onları da görəsiniz. Ona görə uzaqdan olur. Ancaq qazanımın içərisi bu tərəfdən qoyanda daha yaxşı görünür. İndi gətirib tripodu buradan qoyacaq, başlayacaq bişirməyə. Xanımlar, hər zaman qeyd edirəm, yəni izləməyən izləyicilər üçündür. Mən yəni çox zaman kərə yağı ilə, ərdilmiş kərə yağı ilə bitki yağını, yəni qarışdırıram, yeməklərimi bişirirəm. Bu qədər xanımlar, bu qədər yəni kərə yağı, ərdilmiş kərə yağı əlavə etdim. Biraz da bitki yağı. Çox az. Xanımlar, bu qaşıqlarımın çırpıcısından çox razıyam. Hər zaman qeyd edirdim ki, çırpıcılarım çoxdur, ancaq əlimə yatmır. Bunun, yəni bunların bu dəstinin çırpıcısı çox əlimə yatır, yəni çox bəyənirəm. Ancaq qaşıqlarımdan istifadə edə bilmirəm, mən də qəribəyəm də. Bilmirəm, yatmır əlimə. Heç cürə yatmır. Mən daha çox, yəni taxta qaşığı sevirəm, taxta qaşıqla. Yəni, yemək bişirdiyim zaman həm mənə rahat olur, həm sevirəm, bilmirəm, taxta qaşığı sevirəm. Ancaq bunlar da qəşəngdir, istəyirəm istifadə edəm, gözəl izləyicilərimin gözlərini oxşuyum, gözəl, yəni, yaxşı əşyalarını istifadə edim. Ancaq bilmirəm, əlimə yatmır. Yağ ərisin, xanımlar. Sizlər üçün xoş olsun deyə xanımlar, belə güllərdən də belə qoyuram. Bilmirəm də, yaxşı, yəni sizə istili götürmək istəyirəm, gözəl əfal ruhiyyəniz istəyirəm olsun. İzlədiyiniz zaman bacardığım qədər istəyirəm ruhunuz dinlənsin, nə bilim. Bəzən izləyicilər, biraz söhbət edim yağ əriyənə qədər, bəzi izləyicilər deyirlər ki, nəyə görə yemək bişirdiyiniz zaman digər qazanı götürmüşsünüz, ədviyyat qablarını götürmüşsünüz, nə bilim, çayniki götürmüşsünüz, çaydanı götürmüşsünüz, dəm çaynikini, sonra böyük çayniki. Mən dəfələrlə həmin xanımlara cavab yazmışam ki, mən əziyyət çəkirəm, eyb yox, onlar batır, əlbəttə ki, batır, mən sonra onları yuyuram. Ancaq mən o istiliyi ötürmək istəyirəm sizə. Yəni, boşluq istəmirəm boşluq olsun. Yəni, bəzi videolarda görürsünüz ki, düzdür, mən də dağınıqlığı, çox basırıqlığı sevmirəm. Ancaq ki, çox belə boşluq da soyuqluq təsirə bağışlayır insana, xanımlar. Hər halda bildiniz nə demək istəyirəm. Ancaq sobanın üzərində həm qazan olanda, həm çaydan çaynik olanda mən başqa videoları izlədiyim zaman, o cür gördüyüm zaman mən əfəlruyəm yüksəlir. Həmin mətbəxtdən, həmin evdə mən istiliyi alıram. Həmçinin mən də siz o istiliyi ötürmək istəyirəm. Belə xanımlar. Məncə yağı çox olacaq xanımlar. Bu qədər yağı götürmək istəyirəm. Hər halda bildiniz nəyi demək istəyirəm xanımlar. Hətta bir dəfə bir xanım irad tutmuşdur ki, səliqədən danışırsınız, bəs niyə götürmürsünüz? Yəni,
sobanın ətrafında olan ədviyyat qablarını, sonra nə bilim çaydan çaynıqı, ay xanımlar, onun nə qədər təmizkar, səliqəli insan yox, pinti insan belə bilir ki, onlar bulaşır. Onları əlbəttə ki, çəkim etmədiyim zaman, yəni kameraya çəkmədiyim zaman mən onları götürürəm, ədviyyat qablarını kənara çəkirəm, çaydan çaynıqı götürüb başqa yerə qoyuram, biraz öncə qeyd etdim, o köhnə taxtalarımın üzərinə qoyuram onları, qazanı, çaynıqı və belə. Ancaq mən burada çəkiliş edirəm xanımlar. Bu demək deyil, mən səmimi deyiləm. Sadəcə sizin gözləriniz oxşasını istəyirəm. Xanımlar, noxudunu əlavə edirəm. Xanımlar, belə soğan çox görünür, ancaq qızardığı zaman bilirsiniz də, soğan yığılır. Ümumiyyətlə, soğanın, yeməyin soğana çox olanda dadlı olur. Belə də pis deyil, xanımlar. Bu qaşığın forması elə də xoşuma gəlmədi alanda, sadəcə elə... Nə formalar? Bu formanı aldım. Sonra biraz... Görürsünüz, bu düzdür. Bu biraz belə. Kotlet falan götürməyə. Görmüşdünüz də. Yəni çırpıcısı idi. Sonra çömçəsi idi. Ancaq bu qaşığa heç xoşum gəlməmişdi. Amma indi elə də pis deyil. Yəni ilk dəfədir işlədir. Əslində götürmüşəm istifadə etməyə. Görürəm, əlimə nəsə yapmalılar. Amma indi nə bilim, belə də pis deyil. Soğanı çox qızartmağa gərək yoxdur. Çünki toyuğun sinəti də qızarmalıdır. Onunla birlikdə də qızaracaq, yəni yetərli olacaq. Çox yandırıb, yəni yandırmaq lazım deyil. Gördüyünüzdə, yəni nə qədər yağ əlavə etmişdim. Sadəcə yağı soğan çəkib canından sonra buraxır. Hazır olduqdan sonra buraxır. İndi xanımlar, mən bunun ədviyyatlarını səpəcəm. İndi aşı da dəmə qoyacam. Artıq suyu çəkilib, aşı indi dəmə qoyacam. Xanımlar, ət hazırdır, yəni aşın
üzlüyü hazırdır. Çox qızartmağa gərək yoxdur, onda quruyur. Çünki aş hələ dəmdədir. Aş dəm aldıqdan sonra yenə bunu mən isidəcəm, yəni qızdıracam. Onda da biraz qızaracaq. Əgər çox qızartsam, tam yəni hazır halda altını söndürsəm, sonra aş hazır olduğu zaman bir də bunu isitdiyimiz zaman onda çox qızarır. Soğan da, sinəti də çox quruyur. Ona görə biraz tez götürmək lazımdır ki, sonra bir də isitdiyimiz zaman lap yaxşı olsun. Allah Taala bütün evlərdə hər kəsin qazanını qaynar etsin. Bütün evlərdə Allah Taala ailə başçılarına ruzi bərəkət yetirsin. Kiminin yoldaşına, kiminin oğluna, kiminin qızına, kiminin özünə, xanımlar var ki, özləri işləyirlər. Allah Taala hər kəsin ruzisini bol etsin, bərəkətli etsin. Hər kəsin qazanı qaynasın. Heç bir valideyn öz övladının yanında, yəni belə deyək də, üzü qara olmasın. Aşım hələ dəmdədir xanımlar, qoy tam dəm alsın, bir haradasa 20 dəqiqədə qalsın, dəm alsın. Xanımlar, lap az qalıb ki, aşım hazır olsun. 5 dəqiqəyə götürəcəm. Serviz edib sizlərə göstərəcəm. Mən istəyirdim ki, şirniyyat bişirim birazdan. Qızıl gül qönçəsi bişirmək istəyirdim. Mən onu həm cemli edirəm, həm ləpəyli edirəm. Qoz ləpəsi ilə, fındıq ləpəsi ilə. Yəni, əlimin altında nə var? Kanalımda elə hər zaman cemlə bişirib paylaşmışam. İstədim bu dəfə ləpə ilə bişirim. Onu da oğlum aldı, gətirdi. Belə şeylər mən yemirəm, xanımlar. Rəhmətli anamın bir sözü vardı, deyirdi bu cür şeyləri uşaqlar yiyir. Mən də əsas elə oğlum üçün bişirirdim. İndi ola bilsin bişirmərəm, da bunları alıb da sabah bişirərəm. Ola bilər elə həvəsim olsa yenə bişirərəm. Ləpə ilə bişirmək istəyirəm. Baxacam da ya ləpə ilə, ya cemlə, hansı cemlə istəyirsiniz bişirə bilərsiniz. Mən arbut cemi ilə bu dəfə bişirmək istəyirəm. Xanımlar, mənim böyük oğlum, maşallah, neçə yaşı var. Ümumiyyətlə, mənim uşaqlarım şirniyyatı sevirlər. Mən özüm də şirniyyatı sevirəm, ancaq hər şirniyyatı yemirəm. Ancaq uşaqlar yiyirlər. Hətta inanırsınız, mənim oğlum, yəni uşaqlarım, oğlanlarım yoğurt da yiyirlər, şokoladlı krem yiyirlər. Bilmirəm, mən elə gəlir ki, elə şeylər ancaq uşaqlar yiyir. Deyirəm ki, mama qurban, bəs indi inşallah uşağınız olanda həm uşaq üçün yoğurt alacaqsınız, həm də özünüz üçün. Ola bilər, bəzi xanımlar, izləyicilər deyərlər ki, yəqin uşaq kimidirlər, ona görə yox, mən uşaqlarım hər zaman yedirəm, ağır xarakterlidirlər. O, köhnə Azərbaycan kişiləri kimidirlər. Sadəcə olaraq, yəni damaq dadlarına deyirəm də, yoğurt da yeyirlər, bu cür türklər bunlara nə deyir, abur cubur deyirlər, nə deyirlər, yeyirlər. Yəni, mən belə şeylər sevmirəm. Yəni, evdə bişirilmə şirniyyatları mən sevirəm. İndi uşağım üçün çay yaparım, xanımlar. Hələ yemək istəmir, ancaq hazır olsun, mən serviz edib sizlərə göstərəcəm. Bu arada bu buludların yadınızdadır da, 2 ədəd belə qara rəngini almışdım, 2 ədəd də ağ rəngini. Görürsünüz, yəni nə istəsək, yəni gözəl görünür. Bəzən xanımlar deyirlər ki, mən alış-veriş etdiyim zaman deyirlər ki, elə bil ki, təzə gəlindir, niyə bu qədər alır? Xanımlar, təzə gəlin bəyəm xanımdır, biz xanım deyilik. İnsan özünə dəyər verməlidir. Mən evdə olduğum zaman da ən yaxşı çaşqada çay içirəm, ən yaxşı nimçəmdə yemək yiyirəm, nəyə görə də yemeyim, nəyə görə də istifadə etməyim. Yəni, insanın gözü könlü oxşuyur. Nəyə görə ancaq mən bunu saxlayayım, qonaq gəlində istifadə edeyim? Düzdür, bu yox, ya Allah bundan yaxşı bir şeyim də olsa, də yəni nəyim varsa, mən onu özümdə istifadə edirəm. İnsan ruhu dinlənir, insan hüzur tapır, insan, belə deyək də, zövq alır. Belə. Yəni, insan ilk növbədə özünə dəyər verməlidir. Necə deyir, belə bir söz var, deyirlər, gəri özünə dəyər verəsən ki, başqaları da dəyər versin.
İndi biraz da xanımlar aşı sizin üçün servis edəcəm. Xanımlar, mən sizinlə sağollaşıb videomu sonlandırmaq istəyirəm. Bugünlük də bu qədər. Bugün videomu çox uzun tutmadım, çox uzun çəkmədim. Elə istədim ki, bu aşı bişirdiyim zaman sizlərlə də paylaşım. Göz haqqınızı halal edin, sizlər də bişirin, yeyin, nuş edin. Sağ olun xanımlar, Allah amanında qalın. Allah əmanət olun, gözəl xanımlar.